Salam, hər vaxtınız xeyir olsun. Mini villa tipli həyət ev satılır. Həyət ev Gəncə şəhərində Ayulduz restoranına yaxın, Gəncə Dövlət Universitetinin 4-cü korpusuna yaxın. 2 sotda tikilibdir. 2 mərtəbədən ibarətdir. Sənədi torpağın çıxarışı, zirzəmisi var. Birinci mərtəbədə böyük bir zal, mətbəx, hamam tualet. İkinci mərtəbədə 3 yataq otağı və hamam tualeti var. Ev gördüyünüz kimi tam təmirlidir. Qiyməti 178 min manat. Qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63. Səhifəmizi də takip etməyi unutmayın. Nəzərinizə çatdırım ki, pulsuz elanları yükləmək üçün baxal.az saytına daxil ola bilərsiniz.